Sabahınız xeyir olsun. İstəyirli izləyicilər, diqqət mərkəzinə Nigar Sabir qızının təqdimatında baxırsınız. Yaxın şərqdə vəziyyət daha da gərginləşir. Ötən gecə Qəzzada xəstəxananın bombalanması nəticəsində minə yaxın insan həyatını itirdi. Bir sıra ölkələrdə İsrail əleyhinə aksiyalara başlanıldı. Siyasi şərhçi Murad Sadəddinovla müzakirə edəcək. Hoş gəlmiş Murad bəyim studiyamıza. Murad bəyim, qeyd etdiyim kimi, ötən gün Həmas-İsrail müharibəsinin bəlkə də ən ağır günlərindən biri yaşandı. Minə yaxın dinç sakin həlak oldu. İsrail hücum etmədiyini, həmin xəstəxananın bombalanmadığını deyir və bununla bağlı görüntülər də yaydı. Amma Türkiyə mediasında deyir ki, həmin görüntülər 2022-ci ilə aiddir. Sizcə həmin xəstəxananın bombalanmasını kim həyata keçirib? Hansı ehtimalı siz daha üstün hesab edirsiniz? Bilirsiniz, mən bu cür məsələlərə emosional yanaşmazdım. Biraz pragmatik nöqteyi nəzərindən. Baxsaq, məsəl üçün, İsrail silahlı qüvvələri üçün bugünləri bilirik ki, beynəlxalq təzyiq altındaydılar, onsuz da onlar Qazzanı kütləvi şəkildə bombalanmaqla bağlı. Bu cür hadisə onlara sərf eləmir. Və nəticə itibarilə son məlumat var. Bir neçə saat bundan əvvəl mən əldə elədim məlumat ondan ibarətdir ki, İsrail tərəfi kifayət qədər materiallar toplayıb və onu BMT-nin Təhlükəsizlik Şurasına təqdim edib ki, bu zərbə bizim tərəfimizdən həyata keçirilməyib. Və orada sübut kimi də onu göstərilir ki, İsrail hərbi hava qüvvələri GDAM aviabombalardan istifadə edir və o bombalar düşsəydi, o patlayış daha da böyük olardı, dağıntılar daha da böyük olardı. Amma görüntülər onu göstərir ki, bu çox ehtimal ki, Qaza tərəfindən buraxılmış raketlərin hansındasa birində nasazlıq olub və belə bir hadisə baş verib. Yəni, mən bunu eşitdiyim məlumatlardan istinadan deyirəm. Amma təəssüflər olsun ki, istər bu tərəfdə, istər o tərəfdən bu münaqişənin bu dərəcəyə çatması, əlbəttə ki, günah, birinci növbədə günahsız insanların həyatını son qoymaqla məşğuldur. Və deyim sizə ki, hələ də bu, mən hesab edirəm ki, bu proses davam eləyəcək və bunun çıxış yollarını da mən hiç görmürəm, düzünü desəm. Ona görə ki, bu münaqişə ilkin deyir axı. İllərdir davam eləyir. Bundan da ağır nəticələrə gətirən toqquşmalar olmuşdur. Və hesab edirəm ki, beynəlxalq aləm də bugünləri hazır deyir onu qarşı almağa. Yəni, birdən-birə yaxalandılar, belə deyək. Murad bəyim, qeyd etdiniz ki, İsrailə sərf etmir ki, həmin xəstəxananı bombalasın və o qədər insanın həlak olmasına səbəb olsun. Bəs kim təşkil edə bilərdi bu hücumu? Məsələn, deyək ki, burada İranın və yaxud İran əleyhinə bir hərəkət ola bilərmi ki, İranı da münaqişəyə cəlb etsin? Yəni, bu hadisə ilə bağlı deyilsin. Bəli, mən bu hadisə ilə bağlı, mən hesab eləməyəm ki, bu əvvəlcədən düşünülüb hansısa tərəf. Yəni, səhvən olub. Texniki baxımdan ona görə ki, Qaza tərəfindən Hamas istifadə elədiyi raketlər kustar üsullarla hazırlanmış raketlərdir. Çox güman ki, onların içində nasazlıq faktoru, amili işləyə bilər bu hadisədə. Amma o ki, qaldı İranla bağlı, bu biraz böyük bir məsələdir. Mən hesab eləyəm ki, doğrudan da İranın bu Hamasın son hadisələrdə müəyyən təsirləri var. İstər siyasi cəhətdən dəstəyi də var, istər hərbi cəhətdən ona görə ki, artıq onların istifadə elədiyi silah sursatının içində İran istehsal eləmiş raketlər mövcuddur. Məqsəd nə üçün ola bilər? Mən düşündüyüm üçün ilk dəfə olaraq İsrailin Xarici İşlər Naziri Saudi Ərəbistanına səfər etmişdi. Bilirsiniz, hətta mənim yadımdadır bu Saddam Hüseyin Kuveytə hücum eləyərkən Amerika Birləşmiş Ştatları Saudi Ərəbistanına qoşunlar yerləşdirdi. O vaxtı Saudi Ərəbistanı Yahudi əsilli qoşunlarının əskərlərin ora gəlməsinə icazə verməmişdi. Amma görün, vəziyyət necə dəyişilir ki, İsrailin Xarici İşlər Nazirinin artıq səfərinə icazə verilmişdi və bu onu göstərəcəkdir ki, artıq danışıqlar başlanırdı və bu danışıqlar nəticəsində müəyyən sülhə istiqamətlənmiş fəaliyyət mövcud olacaqdı və bu proseslərin xüsusi olaraq İran təsir imkanlarını zəiflədə bilərdi regionda. Mən hesab edirəm ki, burada İranın bu marağı ola bilərdi. Murad bəyim, Qəzza ümumiyyətlə mütəmadi olaraq aviazərbələrə məruz qalır, yəni Həmas-İsrail müharibəsi başlanan. Ümumiyyətlə, Qəzzanın hərbi əməliyyat zonası seçilməsi nə dərəcədə doğrudur? Çünki 365 kvadrat kilometr ərazisi var, 2 milyon da əhalisi var. Yəni, çox kiçik yerdir, amma əhalisi, yəni o əraziyə görə böyükdür, təbii ki, çoxdur. Həmin Qəzzanı bombalayanda, yəni
başa düşülür ki, burada mülki insanlar həlak olacaq? Bilirsiniz, bu günləri biz o müharibəyə baxanda burada açığın deyək, ölüm-dirim müharibəsi gedir. İsrail də hər zaman öz mövcudluğunu saxlamaq üçün məcburdur ətrafda olan bütün dövlətlərlə, məhz güc vasitəsilə özünü müdafiə eləsin. Və ilkin olaraq əməliyyatlara məhz qaza istiqamətindən başlandıq. Və niyə qaza? Məhz Palestinlilərin yaşadığı başqa ərazilərdə var. Ona görə ki, məhz Qəzzada yerləşib həmən o Hamas. Hamas bir çox dövlətlər tərəfindən teröristik təşkilat kimi tanınıb və o öz nizamnaməsində açıq aydın elan eləyib ki, onların məqsədi yahudiləri öldürmək və İsrail dövlətini məhv eləmək. Bilirsiniz ki, vaxtilə Palestinlilər rəhbəri yeridi, Palestin Azadlıq Təşkilatı. Amma son dövrlərdə orada seçkilər keçirəndən sonra məhz Hamasın üzvləri çoxluq əldə elədilər. Fatı dövrəlik. Bəli. Və Palestin rəhbərliyi ilə onların arasında ciddi münaqişələr var. Palestin rəhbərliyi haradasa münaqişənin sülh yolu ilə təmzimləməsində iştirak eləyəndir. Bəzi hallarda İsrail rəhbərlərlə görüşlər keçirdi. Bilirsiniz ki, o Bill Clintonun vasitəsilə görüş olmuşdur. Bəli, bəli. Amma Hamas isə bununla razılaşmadı, onun əleyhinə çıxırdı, o razılaşmaların hamısının qəbul eləmədi və belə deyək, çevriliş həyata keçirtmişdi və Qazada hakimiyyəti əldə eləmişdi. Qazza demək olar ki, Hamasın əlindədir və Hamasın məqsədlərini nəzərə alaraq məhz ən təhlükəli İsrail üçün ərazi oldu. Bu baxımdan İsrail ona görə bu əməliyyatı keçirir. Amma gəlin biraz tarixçəsinə də baxaq. Ona görə ki, İsrail tərəfi Hamasla da əməkdaşlıq eləyirdi. Bilirsiniz ki, Qazzadan olan, Qazzanın su ilə təchizatı, elektrik təchizatı, Qazzada işləyən insanların böyük əksəriyyətinə icazə verilmişdir ki, onlar İsrail ərazisində işləsinlər, pul qazansınlar və s. Hətta maliyyə yardımlarının, ora gedən maliyyə yardımlarına da maniçilik törətmirdi ki, haradasa bu danışıqlar üçün, sülh üçün imkanlar yaransın. Amma təəssüflər olsun ki, kənar qüvvələrin təsiri altında bu hadisələr baş verdi. İndi də hər iki tərəfdən belə bir ciddi biz görürük ki, nəticələr var. Buradan bir qədər keçmişə geçsək, çünki siz də xatırlatdınız tarixi. Fələstin dövlətinin 47-48-ci illərdə yaranması belə deyə, şansı olub. Amma dövlət yaratmayıblar. 67-ci ildə daha çox torpaq itiriblər. Yəni, niyə yaranmadı o vaxt Fələstin dövləti? Niyə məhz İsrail dövləti yaranmasın, məhz Fələstin dövləti yaransın ideyası ilə mi? Yoxsa necə? Çox yaxşı sual verdiniz. O zaman müharibə, 2-ci dünya müharibə vaxtı ora İngilistənin protektoratı nəzarətində idi. Və İngilislər də çalışırdılar ki, orada bir iki dövlət yaratsınır. Amma onlar elan edirlər ki, biz bunu başarmırıq. BMT bir qərar verdi. İki dövlətin yaranması. İsrail öz dövlətini yaratdı. Həmən BMT ayrılmış ərazilərdə. Amma Palestinlilərə dövləti yaratmağa imkan vermədilər ətrafda olan ərəb ölkələri. Bir-bir sayacağım indi adlarını. Misir, İordaniya, Suriya, İraq, Saudi Ərəbistanı və ərəb ölkələri liqası bir mənalı olaraq qərar çıxartdı ki, biz imkan verməyəcəyik. Nə üçün? Yəni, onlar İsrailin ölkə kimi yaranmasına imkan verməmək şərtinlə, yəni o ərazilərin hamısı Palestin dövləti olacaq adı ilə imkan vermədilər. Amma vaxt getdikcə, hər dəfə onlar hücumlar hazırlayırdılar, təşkil edirdilər İsrailə qarşı. İsrail də o hücumlar nəticəsində onlardan torpaqları zəbt edir, torpaqları alırdı. Siz 67-ci il müharibəni xatırladınız, o 6 günlük müharibə. O zaman, əgər səhv etməmişəm, Misir idi, İordaniya idi, Suriya. 3 ölkə hazırlaşırdı İsrailə hücum eləməyə. İsrail tərəfi bir gün əvvəlcədən əks hücuma keçib və hər 3 dövləti 6 gün ərzində qələbə ilə nəticələnmiş müharibə baş verdi bu hadisələrin sonunda. Hər 3 dövlətdən torpaq aldı. Məsələn, Sinayı aldı Misirdən, Holland yüksəkliklərini, sonra o İordaniyadan və s. Amma sonradan Misir, məsəl üçün, danışıqa getdi. Yadınızda da Camp David danışıqları oldu. Misirlə danışıqlar nəticəsində razılaşdılar və İsrail tərəfi o Sinayi ərazini qaytardı Misirə. Yəni,
Ərəb ölkələrinin özünün bax bu cür fəaliyyətin nəticəsində indi mən deyə bilmərəm kimlər səhv eləyiblər, kimlər düz eləyiblər. Bunu demək çox çətindir belə bir ciddi məsələ bir hadisələrdə. Amma nəticə göz qabağındadır. Bugün Palestin dövləti yoxdur. Amma yenə də hardasa biz baxırıq ki, dünya siyasətçiləri də başa düşürlər ki, bunu həyata keçirmək lazımdır. Başqa çıxış yolu yoxdur. Çətin olacaq, bunun əleyhinə çox qüvvələr çıxacaqlar, amma buna alternativ yoxdur. Murad bəy, həmin o ərəb dövlətləri bu gün də, məsələn, Misir və İordaniya qəzzallar üçün sərhədi açmır. Yəni, Həmas və İsrailin, belə deyək ki, ağuşuna atıblar da dinç sakinləri. Burada niyə açmırlar sərhədləri? Bunun səbəbləri var, mən sizə deyim, nədən ibarətdir. Deməli, İordaniyadan biz danışırıqsa, vaxtı ilə Palestin Azadlıq Təşkilatı İordaniyada İordan şahına qarşı sui-qəsd törətmişdi. Və orada dövlət çevrilişi həyata keçirmək istəyirdi, hakimiyyəti ələ almaq istəyirdi. Və İordaniya o vaxtı Suriyada, üzr istəyirəm, Palestinlilər o vaxtı Suriyada dəstək verirdi. Amma İordaniya qoşunları onları öz arasından çıxartdı və bu günlərdə Abdullah bir mənalı olaraq bildirir ki, biz bir daha onları öz ərazimizə girməyə imkan verməyəcək. O ki, qaldı Misirə, Misirlə bağlı məsələ daha da ciddidir. Ona görə ki, Qazza ilə sərhəti olan yeganə ölkə Misirdir. Və əlbəttə ki, Misir ərazisinə qaçqınlar çıxsa, onların bugünləri o bombalanmadığı döyüşlər gedən ərazidə itkilər az olar. Amma Misir tərəfinə baxmayaraq ki, beynəlxalq təşkilata təzyiq edirlər, açmaq sərhəti istəmir və bunu bununla əsaslandırır ki, onlar əgər gəlib bizim ərazimizdə qalsalar, terror hadisələri buradan başlayacaqlar törətməyə və bütün dünya sonra bizi, Misiri ittiham eləyəcək ki, siz bunlar üçün şərait yaradırsınız ki, bu əməliyyatları keçirsinlər. Bu baxımdan məhz o Qazzada yerləşən o Hamasın o terror xüsusiyyətləri, xəsiyyətləri bir çox ərəb ölkələrini onlardan qorxudur, onlardan çəkindirir. Murad bəy, ərəb ölkələrindən daha çox sanki Türkiyə fərəstini, belə deyək də, dərdini çəkir, belə kobud dildə desək. Ərdoğanın çıxışlarını izləyirsiniz. Ümumiyyətlə, illərdir, yəni Türkiyə fərəstini dəstəkləyir, iki dövlət yaradılması prinsipini dəstəkləyir və Ərdoğan dünəndə bütün dünya ölkələrini bu qətliama son verməyə çağırdı. Türkiyənin hansı addımlar atacağını düşünürsünüz hazır ki məqamda? Bilirsiniz, belə götürəndə müsəlman ölkələrin içində 3 belə liderliyə iddialı ölkələr var da, Saudi Ərəbistanı, İrandı və Türkiyədir. Amma ona nəzərə alsaq son dövrlər Türkiyənin inkişafını, mən deyə bilərəm ki, bu günləri ən müsəlman ölkələrin içində aparıcı lider ölkə Türkiyədir və Türkiyənin prezidenti cənab Ərdoğan müsəlman ölkəsinin ən belə tanınmış, ən yüksək liderləri kimi sayılır. Bu baxımdan bölgədə baş verən hadisələr, o cümlədən o mülki müsəlmanlara qarşı olan hadisələr əlbəttə ki, Türkiyəni və Türkiyə liderini kənarda qoya bilməzdi və Türkiyə hesab edir ki, bu regionda baş verən hadisələrə o müdaxilə eləməlidir. Hətta bir fikir də söylənmişdi ki, qarant da çıxa bilər Türkiyə bu məsələlərə. Tarixə geçsə bilirsiniz ki, o ərazi tamaşaçılar üçün aydın olsun. 400 il ərzində Osman İmperiyasının nəzarətində olub və o zamanlar o dərəcədə müharibələr orada baş verməyib. Yəni, bu baxımdan bugünkü reallığı nəzərə alsam, mən hesab edirəm ki, müsəlman ölkələrinin lideri kimi, ən pragmatik lideri kimi Türkiyənin vasitəçiliyi, Türkiyənin qarant olması regionda o proseslərə müsbət təsir göstərər. Türkiyə-İsrail münasibətləri tərəfdən baxsaq, bilirsiniz ki, uzun illər münasibətlər yaxşı olmayıb. Sadəcə son 2-3 ildə İsrail-Türkiyə münasibətləri düzəlmişdir. İndi yenidən gərginləşmə ehtimalını görürsünüzmü? Çox güman ki, müəyyən soğuklama olacaq, amma istər Türkiyə, istər İsrail bu münaqişə bitəndən sonra hər iki dövlət regionda pragmatik siyasət həyata keçirilən dövlətlərdir və hesab edirəm ki, məhz regionun maraqlarını nəzərə alaraq istər Türkiyədə, istər İsraildə əlaqələrini bərpa eləyəcəklər. Amma vaxtı ilə bax, bu münaqişələr başa verəndə hər dəfə soyuqlama yaranır. Yadınızda o vaxtı Qazada mərmərə
əməliyyat idi də adlanırdı. Gəmi ilə bağlı. Hə, yardım göndərdi Türkiyə, problemlər yaranmışdı. O səbəb oldu. Bu səfər, bax, bu hadisələr. Amma siyasət elə bir şeydir ki, dövlət maraqları elə bir vacib amildir ki, bunların hamısını kənarda qoyur, gələcək nəsilləri nəzərə alaraq Türkiyənin dövlət maraqlarını, büyünləri, təkcə Türkiyənin dövlət maraqlarına söhbət gedmir. Artıq Türkiyə, Türk dövlətləri ölkələrin lider ölkəsidir, aparıcı ölkəsidir. Ona görə Türk dövlətlərinin də maraqlarını nəzərə alaraq regionda pragmatik siyasət həyata keçirmək üçün mən hesab edirəm ki, İsraillə münasibətlər yenidən müsbət istiqamətə qayıdacaq. İsrailə dəstək verdiyi üçün Birləşmiş Ştatlar sərt tənqidə qalır, məruz qalır bəzi ölkələr tərəfindən. Necə düşünürsünüz? Vaşinqton İsraili dayandıra bilərdimi və yaxud bilərmi? Bilirsiniz, mən Vaşinqtonun münasibətini mən istəyərdim biraz dərindən şərh eləyim. Ona görə ki, Vaşinqton deyəndə biz nəzərə almalıyıq ki, Vaşinqtonda hakimiyyətdə hansı partiya olursa, onun siyasəti İsrailə dəstəyində fərqli olur. Məsələn, respublikaçılar birmənalı olaraq hər zaman İsrailə dəstəkləyiblər. Amma demokratların İsraillə münasibətləri çox vaxtı soyuq olub. Yadınızdadırsa, Obama vaxtı hətta İsraillə münasibətləri həddindən artıq soyuqlanmışdı. Prezidentlərin heç görüşləri olmamışdı, başnazirin prezidentin. Amma Trump qayıdandan sonra tamam fərqli mövqe tutmuşdu İsrailə. Biden'ın hakimiyyətə gələndən sonra da biz yenə də həmən o müəyyən soyuqlamağı hiss eləmişdik. Hətta Biden İrana yardımı ayrılması ilə bağlı ciddi şəkildə Amerika Birləşmiş Ştatlarından respublikaçılar tərəfindən tənqid olunmuşdu. Bilirsiniz ki, o danışıqlar nəticəsində 6 milyarda yaxın pul ayrılmışdı. Və Amerika tərəfi bildirmişdi ki, biz o pulu ancaq humanitar məqsədlər üçün ayırmışıq və buna nəzarət eləyirik. Amma bu qeyri ciddi məsələdir. Ona görə ki, əgər İran əvvəl o 6 milyardı öz büdcəsindən humanitar məqsədlər üçün xərcləyirdisə, indi həmən o pulu sizdən götürüb, o bir pulu başqa məqsədlər üçün özünün maraqları üçün həyata keçirəcək. Yəni, qeyri ciddi bir fikirlər söylənilirdi. Çox ciddi problemlər var idi və son hadisə baş verəndə biz gördük ki, birdən-birə Amerika Birləşmiş Ştatları artıq başladı tam şəkildə İsrailə dəstəkləməyə. Mənə hesab edirəm ki, bununla irəli gəlir ki, onlar başa düşdülər ki, çox ciddi təzyiqlə məruz qalacaqlar respublikaçılar tərəfindən və seçki qabağı Ərəfədə bu onlara çox ciddi zərbə vuracaq. Ona görə əvvəl bıraxdığı səhvlərini indi bərpa eləmək istəyirlər. Murad bəyim, Azərbaycanın da mövqeyindən bir qədər danışmaq istəyirəm, düzdür, verilişimizin sonuna az qalır. Çünki hazırda cəmiyyətdə çox qızğın müzakirələr gedir. Bir qism İsraili dəstəkləyir, digər qism Fələstini dəstəkləyir. Təbii ki, İsrail Azərbaycana dost ölkədir, amma Azərbaycan da Fələstin baxımından iki dövlət yaradılması prinsipini dəstəkləyir. Bu mənada Azərbaycanın mövqeyini necə qiymətləndirirsiniz? Bilirsiniz, mən yenə də istəyirəm öz fikrimi söyləyim ki, bu cür məsələlərə biz heç vaxt emosional yanaşmamalıyıq. Biz öz dövlətimizin maraqlarından irəli gələrək çıxış eləməliyik və nəzərə almaq lazımdır ki, bizim həddindən artıq ciddi problemlərimiz var idi. Şükür Allaha ki, biz onu bitirmişik və bu problemləri həyata keçirərkən Azərbaycan ciddi təhlükələrlə rastlaşmışdı və o təhlükələrin qarşısında bizi bir neçə dövlətlər müdafiə eləmişdi, o cümlədən İsrail. Yəni, bunu biz yadda saxlamalıyıq. Amma əlbəttə ki, biz müsəlman ölkəyik, müsəlman qardaşlarımıza da biz dəstək olmalıyıq. Hesab edirəm ki, bu baxımdan Azərbaycan hökumətinin irəli sürdüyü fikir ki, iki dövlət yaranmalıdır və o regionda dayanıqlı sülh təmin olunmalıdır. Ən yaxşı variantdır. Bəs bu müharibənin miqyasının genişlənməsi ehtimalını necə görürsünüz? Deyək ki, İran, Livan və yaxud digər biri bu müharibəyə qoşula bilərmi? Mən onların qoşulmağını gözləmirəm, amma mən hesab edirəm ki, ola bilsin, biz bilirik ki, İsrail ilə İranın münasibətləri çox gərgin idi bu hadisələrdən də əvvəl və İsrail dəfələrlə bildirirdi ki, İran özün üzərinə götürdüyü öhdəlik ki, nüvə silahının yaradılması ilə bağlı məhdudiyyətlərdən, yəni istər MAQATE-nin qarşısında, istər vasitəçilərin qarşısında pozur və hətta söhbətlər gəzirdi ki, İsrail artıq hazırlaşır zərbələr endirməyə həmin o obyektlərə. Ola bilsin ki, bu hadisələrdən sonra İsrail tərəfi vəziyyətdən istifadə edib həmən o zərbələri indirsin. Amma mən düşünmürəm ki, İran tərəfi büyünləri və yaxud onun nəzarətində olan Xezbollah özü qarışacaq bu məsələyə. Ümumiyyətlə, İran heç vaxt
açıq müharibələrə girməyib. Bu baxımdan belə bir vəziyyətdə onlar ancaq biz onlardan ritorika eşidəcək aqressiv. Təşəkkür edirəm sizə Murad müəllim. Çox sağ olun. Sərt tamaşaçılar, diqqət mərkəzinin qonağı siyasi şərhçi Murad Sadəddinov idi. Biz onunla yaxın şərqdəki vəziyyəti müzakirə etdik. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.